Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə şimal-qərb küləyi gündüz cənub-şərq küləyi əvəz olunacaq. Havanın temperaturu gecə 23-26, gündüz 33-37 dərəcə isti olacaq. Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəsunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraiti isə belədir. Şimal çimərliklərində 25-26, cənub çimərliklərində 26-27 dərəcə isti olacaq. Daha ətraflı xəbərdə.